Azərbaycanda Milli Sərhəd Xidmətinin yaranma tarixi 1918-ci ilə gedib çıxır. Həmin il iyunun 22-sində Azərbaycanda ilk dəfə olaraq poli sərhəd postu yaradılmış, digər istiqamətlərdə oxşar məntəqələrin yaradılması işinə başlanılıb. 1919-cu il avqustun 18-də Azərbaycan Demokratik Respublikası Nazirlər Kabineti Azərbaycan Respublikasının gömrük baxımından sərhəd mühafizəsinin təsis edilməsi haqqında qanun qəbul etdikdən sonra əlavə olaraq 99 post yaradılaraq Azərbaycan sərhədlərinin mühafizəsi təşkil edilmişdir. Müstəqillik illərində Azərbaycan ordusunun yaradılması, formalaşdırılması proseslərinə bilavasitə rəhbərlik edən Ulu Öndər Heydər Əliyev sərhəd qoşunlarının formalaşdırılması, ölkəmizin sərhədlərinin qorunması işinin təşkili istiqamətlərində əvəzsiz xidmət göstərmiş, milli sərhəd siyasətinin əsasını qoymuş, sərhəd strategiyası müəyyənləşdirilmişdir. Ümumiyyətlə, üç rəngli bayrağımızın silahlı qüvvələrdə ilk dəfə Naxçıvan sərhəd dəstəsində qaldırılmasından, sərhədlərimizdə ilkin zəruri infrastrukturlarının yaradılmasında, tutmuş dövlət sərhəd xidmətinin təşkilinə qədər bütün proseslər ümumi lider Heydər Əliyevin adı ilə bağlıdır. Ulu Öndər Heydər Əliyev 1996-cı il dekabrın 16-sında Azərbaycanda sərhəd qoşunlarının yaradılmasının 5 illiyi münasibəti ilə keçirilən tədbirdə çıxış edərək Azərbaycanın müstəqilliyinin əsas amillərindən olan Azərbaycan Respublikasının sərhədlərinin məhz sərhəd qoşunlarına tapşırılmasının bu qoşun növünün Respublika Silahlı Qüvvələrinin tərkibində çox böyük əhəmiyyətə malik olduğunu göstəricisi olduğunu qeyd etmişdir. 2000-ci il avqustun 16-sında Heydər Əliyev ADR-in ilk sərhəd mühafizəsinin təsis edildiyi tarixin Azərbaycan Respublikasının sərhəd qoşunları əməkdaşlarının peşə bayramı günü kimi elan edilməsi haqqında sərəncam imzaladı. 2002-ci il iyulun 31-də Ulu Öndər Heydər Əliyevin sərhəd qoşunlarının Milli Təhlükəsizlik Nazirliyinin tərkibindən çıxarılması və onun bazasında dövlət sərhəd xidmətinin yaradılması barədə fərman imzalaması ilə Azərbaycan sərhədçilərinin fəaliyyəti keyfiyyətcə yeni mərhələyə qədəm qoydu. Bu, həm də Azərbaycan dövləti üçün sərhədlərin etibarın mühafizəsinin xüsusi əhəmiyyət kəsb etməsini göstəricisi idi. Dövlət başçısı İlham Əliyev Dövlət Sərhəd Xidməti Akademiyasının yaradılması barədə 2007-ci il 12 iyun tarixli sərəncamı da sərhəd mühafizəsi sisteminin təkmilləşdirilməsində mühüm rol oynayıb. Bugün sərhədlərimizin keşiyində duran bütün əskər, çavuş, zabit və gizirlər peşə bayramlarını böyük qürur hissi ilə qeyd edirlər. Hər bir Azərbaycan sərhədçisi bilir ki, dövlət bayrağımıza məhəbbət, vətənimizə məhəbbətdir. Dövlət bayrağına olan sevgimiz, dövlətçiliyimizə olan sevgidir. Və bugün hər bir Azərbaycan sərhədçisi bilir ki, dövlət bayrağına ehtiram, Ali Baş Komandanımıza ehtiramdır. Əminəm ki, yaxın zamanlarda Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrimizin Ali Baş Komandanı Cənab İlham Əliyevin rəhbərliyi altında, işğal altında olan torpaqlarımız işğaldan azad olunacaqdır. Bax, indi böyük qürur hissləriylə çiyinlərimizdə daşıdığımız bu vüqar bayrağımız, bu müzəffər bayrağımız, bu zəfər bayrağımız işğaldan azad olunan bütün ərazilərdə, Kəlbəcərdə, Qubadlıda, Laçında, Cəbrayıldə, bütün ərazilərimizdə şərəf və qürurla dalğalanacaqdır.